medal sahibinin günahı, daha doğrusu mənim yox yazıb, medal sahibinin günahı yoxdur medalın itməsinə. İndi kim itirib, necə itirib, bizdə təəssüflər olsun ki, hətta bəziləri medalın nə olduğunu, hansı, harda gəzdirilməlidir, heç onu da bilmir, amma gəzdirir o medalı. Əzran əmin, siz fikrinizi davam etdirin. Bir də burada yazılar, giydirmə medalları kimə gəldi? 100 manata satırlar. Faiq bəy yazır, İskəndərov. Dəyərli Faiq bəy, əvvəla təşəkkür eləyirəm. İkincisi, mən sizin bu fikrinizi illər öncə demişdim və bugün də bir daha qatılıram sizin fikirlərinizə ki, o təşkilatlar ki, hansı ki medal satmaqla məşğuldurlar. Ayıb olsun sizə. Yekə kişilərsiz. Əgər sizin pula ehtiyacınız varsa, müraciət edin, sizə 100 manatdan, 200 manatdan pul tapıb versinlər. Amma o taxta medalları gizlədin. Onsuz da o məsələ gələcək. Mən keçən dəfə bizim hörmətli Kənan bəy Quliyev burada olanda mən dedim, mənim yanımda əgər saxta medal gəzdirən kimisə görsəm, mən onun sinəsindən qopardım, onu atacağım. Kimliyindən asılı olmayaraq. Qopardım, atacağım. Onun duxu var, kişiliyi var, əl qaldırsın mənə. O nədir? Başa düşmürəm mən. Əlinə nə keçib dəmir dümür takıb bura. Sağ döşünə, sol döşünə, nə bilim az qalb o Şimali Koreyadakı kimi şalvarlarına da medalları taxsınlar, çıxsınlar küçəyə ki, mən belə qəhrəma heç yoxlasın vara. İnanın ki, onların əksəriyyət müharibən nə olduğunu bilmirlər. Əzra müəllim. İndi deyirsiz, Zühür müəllim, mən toxunduz, mən də deyəcəm. Mən Laçının dörd, mən və bugünləri bizimlə bura gələn polkovnik İlxan Dadaşov gəlmədi da, indi gecikdi. Xarca görə. Biz Laçının 4 kilometrində, 93-cü ildə postu olmuşuq, qız qəbirində. Ancaq bugünə qədər baxırsan ekranda, o bu cəmiyyət yaradıbları özlərin, müharibə veteran adı. Vay, vay, vay. Bunlar Laçından, bunlar bütün Azərbaycanın o döyüş bölgələri, hamısından şəkil çəkdirirlər, göstərir. Ancaq bizi hələ bugünə qədər bir dənə insan yada salmır ki, açıb, bunlar bu insanlar da burada xidmət ediblər, bunlar da bir çağıraq onun, bunlar da bir maraqlanaq onun. Niyə görə ki, ona görə ki, mən elə bir yerdə xidmət eləmişəm, bizim nə ictimai birliyimiz var. Bizə icazə vermirlər ki, o birlik yaradaq, açıqı da. İndi heç özümüz də məsələn onu deriz. Ancaq bizə müharibə veteranları, bu Respublikanın dövlətinin yaratdığı müharibə veteranları şurası da, təşkilatı da heç vaxtımızdan, mən oranın üzvüyəm. Bilet onları qəbul. Ancaq hələ bu günə qədər mən eşitməmişəm ki, oradan biz kimsə dəvət edə deyə ki, sizə gəlin burada işləyəm. Mən açığını deyim, o məsələ ilə maraqlanacaq. Dərdi dostlarımız burada mənə yazılar, Üzeyir Bey, Müdafiə Nazirinin son bir xəbəri var. Daha bir hərbiçimiz vəfat etdi. Mən o xəbəri oxuyum, dərdi dostlar. Müdafiə Nazirinin baş klinik hospitalında kəskin meningo ensefalit diagnozu ilə müalicə olunan Azərbaycan ordusunun hərbi qulluqçusu Hümmət Yarov Ruslan Şükürovlu həkimlərin səyinə baxmayaraq noyabrın 17-sində vəfat edib. Musavat.com xəbər verir ki, bu haqda Müdafiə Nazirliyi məlumat yayıb. Nazirliyin rəhbərliyi hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir. Xatırladaq ki, bugün səhər saatlarında Azərbaycan ordusunun daha bir hərbi qulluqçusu Mayor Paşayev Elşad Şirağaoğlu yaşadığı ünvanda hemoqragik insult səbəbindən dünyasını dəyişib. Hər iki hərbi qulluqçumuza Allahdan rəhmət diləyirik, yaxınlarına səbir arzulayırıq. Təşəkkür edirik, dəyərli dost. Yəni bu məlumatı, yəni Elməddin 031 niki ilə yazan dostumuz yazır ki, Üzeyir Bey Müdafiə Nazirinin son dəqiqə xəbəri var. Bu xəbəri mənim gözümə dəydi. Allah hər iki hərbi qulluqçumuza Allah rəhmət eləsin. Yəni bizim dostlarımızdır, bizim həmkarlarımızdır. Biz ehtiyatda da olsaq, bugün ehtiyatdayıq, sabah lazım gələcəyi təqdirdə dəyərli Əzra bəy də mən də yəni o formanı əynimizə geyib və sırada dayanacağıq. Əzra bəy, yenə də nə isə buyurun. Maqama toxundunuz ki, mən əvvəl bu rəhmətə gedən hərbiçi yıldı qardaşlarımla ailəsinə başsağlığı verirəm. Allah rəhmət eləsin. İkincisi, orada mayor rütbəli zabit dediniz. Prezidentin fərmanı var, bu fərman qanunda da, güdədə deyil. Mənim də neçə dənə iş yoldaşım polkovnik, bak polkovnik və yaxud da mayor rəhmətə gedib. Bilirsiniz, bu qanun var, qanunla hərbi komissarlıq onları götürməlidir. Dəfnini deyirsiniz. Dəfnini, bəli. Hə. Bu qanun bugünə qədər Azərbaycanda heç orada bu qanun işləmir. İşləmir.
Bu bilirsiniz nətərdir. Bu hərbisinə, hərbiçiyə olan birinci hörmətsizlik budur. Kənardan da bax indi siz orada o oxudu müdafiə nazirinin qərarı ilə. O olsaydı bir arkestrin falan yerdə falan kəs rəhmətə gedib deyənə 5 dənə insan orada o söz söhbət yayılardı. Onun qovmağara bəs deyərdi. Gələ hərbiçini belə hörmətlə görürsün. Niyə görə bu fərman varsa, bu niyə görə qanun işləmir? Buradan evə müraciət edirəm yetkililərə, çox xahiş edirəm. Yəni, Əzram əlimin qaldırdığı bu məsələyə də diqqət yetirin. Yəni, bu, bilirsiniz, hərbi xidmət dövründə bizim əksər yəni, insanlarımız hərbi xidmət dövründə kifayət qədər o balaçkalar deyirlər də, o xəstəliklər qazanırlar, sonradan isə o yəni, xəstəlik öz, özün büruzə verir və deməli, sonra da acı faciələr yaşanır. Burada daha bir dostumuz yazır, Zakir Əliyev adlı dostumuz yazır, Zeyir bəy, Tehran Mənsimova haçan general rütbəsi veriləcək? Dəyərli Zakir bəy və hörmətli dostlar, Tehran Mənsimov mənim tabeliyimdə olan vaxtı ikən kiçik zabitlərdən biri olub. Füzuli döyüş briqadasında 702 sayılı hərbi hissədə bərabər xidmət keçmiş. Çox ləyaqətli zabit olub, çox dəyərli zabit olub. Mən bugün fəxr eləyirəm ki, artıq polkovnik rütbəsində olan Tehran Mənsimov həm 44 günlük savaşda öz, necə deyirlər, möhürünü vurdu və bugün də prezident yanında xüsusi təhlükəsizlik xidmətində, xidmət edir. Məndə də bir xasiyyət var ki, vəzifədə olan insanları axtarmıram, ancaq vəzifədən çıxandan sonra yəni onları axtarıram ona görə ki, çünki vəzifədə olanda adamın dostu çox olur. Ona görə də yəni, sayğım var, hörmətim var, o da məni çox istəyir, mən də onu çox istəyirəm. Təkcə Tehrandan söhbət gedmir, generallar var, vaxtı ikən yetirmələrim olub, bugünləri Müdafiə Nazirliyində böyük-böyük idarələrin rəisidir, adını da deyirəm. Hazər Əliyev, general leytinant, vaxtı ikən Füzuli döyüş briqadasında mənim tabiliyimdə olub baş leytinant. Digər generallarımız var, adlarını demirəm, sonra deyəcəklər ki, mənim, yəni, hər kəsə buradan uğurlar arzulayıram. Buyurun, Əzğan əlim, veriliş yekunlaşır, yekunlaşdırırıq inşallah. Bu, dediniz, bu qoy deyib də. Buyurun, Əzim, buyurun. Bilirsiniz, 44 günlük müharibədə bizim çox zabitlərimiz, şərəfli zabitlərimiz bəli, var ki, onlar bəli. Müəyyən dərəcədə küskünlük olub, ayrılıblar. Mən o, qələbənin bəlkə də ən fəal yerlərində iştirak edən komandirlər olub. İndi eləncəyə qalanda onda gərək bucdan çıxma Azərbaycanda hamıya general verilsin. Bu da bilirsiniz, xidmət elə bir şeydir ki, hələ vəzifəsinə görə alır. İndi yaxın ki, onda vaxtı ilə oturaz, dotuzdurarlar o vəzifədə, ondan sonra o general da verir. İnşallah, hələ. İnşallah. Hələ Tehran cavandır. Yəni siz... Bir tək Tehran deyil ki, Tehran mənim xidmət elədiyim sahədə indi xidmət edir. İntisası mən onun döyüş yollarına da görmüşəm, bilirəm. Bəli, Naxçıvanda da yaxşı xidmət keçdi. Ondan başqa da. Şuşada da. Onun, Şuşada elə olanlar xidmət edib ki, zabitlər olub ki, məsələn, bir vaxt ayırmaq lazımdır ki, həmən o zabitlər İnşallah, haqqında bir danışasam. Mən deyirəm ki, yəni onların icazəsi olsa, rəhbərli əslində qalsa icazə verməlidir. Bu günləri nə qədər kanallarımız varsa, biz öz qəhrəmanlarımızı istənilən kanalda, dövlət kanalı olsun, ictimai kanal olsun, nə bilim, özəl kanal olsun, internet kanalı olsun, xalq öz qəhrəmanlarını tanımalıdır, elə də zəhmət. Əlbəttə.